Liqada günün son qarşılaşması Kobra komandası ilə Azelko komandası arasında baş tutur. 13-cü turda heyətləri sizlərlə tanış edeyim. Kobra komandasında qapıda Cəlal, ondan öncə də Real, Akşin, Rüfət, Türkel, Bəhram, Vüsal, Adil, Ramal. Azelko MMC komandasının heyəti belədir. Qapıda Ənvər, ondan öncə də Şahin, Qəlbinur, Habil, İlham, Eltac, Ağabəy, Fəhmin, Zaur, Rüfət. Hər iki komandaya görüşdə uğurlar. İndi İlham. Qarşına zərbə, qapı itiri. Xilas edir Kobra komandası indi Bəhram itirir topu. İndi Azelko komandasında qalır hələ ki top. İlham, Türkel. Top kaldı. Toptu davam. Cəlal. Rüfət. Ötürməsini verir Adil. Yenə Rüfətlə oynadı. Meydandadır top. Ötürməsi Adil. İmkan vermədilər zərbəyə. İndi Şahin ötürməsi. İlham çatır topa. Ağabəy. Zərbəsi. Ağabəy. Boş qapı. Boş qapı, boş qapı. Fərqlənmək, belə fürsətləri əldən vermək olmaz rəqib komandada. Liqada birinci yerin komandasıdır. Belə səhvlər, belə fürsətlər əldən verdikcə sonrakı irəliləyən dəqiqələrdə belə fürsətlər yaralanmayacaq. Fəhmin ötürməsi Rüfətdən keçmir. Rüfət özü irəliləyir sol cinahda. Bəhram var, özü zərbə indirir. Sakin, sakin. Kapitan başladı. İndi topu itirdilər. Zərbə, qapı itiri Bəhramla. Hər iki komandasının qapısının qarşısında ilk təhlükəli anlar oldu. Az öncəki epizodlarda. İndi Fəhmin sıyrıldı bir rəqibindən, lakin Türkeldən keçə bilmədi. Bəhrəm ötürməni öncədən oxuyur. Adil. Cinahı dəyişir Rüfət. Yenidən Adil. Ötürmə. Türkel. Çata bilmədi topa. İndi itirdilər yenə topu Adil. Zərbə endirmək olar. Top Qəlbinurdan meydanı tərk edir. Yan xəttdən Adil. Top hərəkətli qazandırdı Türkel. Ötürməsi Rüfət. Akşin sıyrıldı rəqibindən, lakin kobudluq var idi İlhamdan ona qarşı. İndi Bəhrəm qapıya zərbə. Qapıçı Ənvər keçid vermir qapısında hələ ki. Görünməyən topu qapısından çıxarır. Ağabəy. Ötürməsi ünvansızdır. Bəhrəmdən meydanı tərk eləyir. Komandalar. Bakın bir daha təkrar edirəm. Eğer 2 metre mesafe verilirse, durup qabağınızda topu cəhd vurmuşsunuz sarı alacaq. Reglamentin qaydalarıdır. Olar 1. Yan xəttdən yenə də İlham topu hərəkətli qazandırmalıdır. İrəli doğru ötürmə. Başla zərbə. Ağabəydən gəlmişdi, lakin qapı çərçivəsinə düşmür Rüfət. Bəhram buraxır komanda yoldaşı üçün topu. Bir dənə qaqaşın adını öyrən. Oyuna yeni girəni qaqaş. Dostum saati nedir? Rüfət. Yaşıllar, yaşıllar. Adil, Adil. 1. Aqil yan xəttdən. Dərhal başladı indi Bəhrəm. Akşin. Ötürmə, cinahı dəyişir. İndi Aqil qapı qarşısına ötürmə. Bəhramin. Zərbə vurmaq istəyi ünvansız alınır, istəksiz alınır indi. Akşindən top keçmir. Küncdən zərbə olacaq. Bəhrəm ötürməsini verir Akşin. Yenidən Bəhrəm. Şahin imkan vermir, ayaq qoyur, ötürməsi ünvansız Türkiyə. Bəhrəm. İndi Ağabəy əks hücum ola bilər. Ötürməsini verir. Və gol! Az öncəki epizod qol olmur. Şimdi bildirir ki, top qapı xəttini tam keçməyib Aqil. Rüfət. Ötürməsi Akşin. Rüfət ötürmə keçmir Qəlbinur. İrəli doğru ötürmə. Rüfət qarşılayır topu. Yəni geriyə qapıçı Cəlal. Akşin. Qapıya zərbə. Az fərqlə top qapı xəttindən keçmir. Şahin. Sıyrılır bir rəqiblərinə. İlham. Qapı qarşısına ötürmə Akşin. İmkan vermir topun Ağabəyə keçməklə indi Bəhrəm. Ötürməsi Aqil. Sıyrıldı rəqibindən. Ötürmə keçmir. Türkiyənin ötürməsini Fəhmin qarşılayır. Aqil. Rüfət. Yenidən Aqil, Rüfət. Zərbə endirmək olardı. Qapıçı yenə də imkan vermir Ənvər. Kapitan. Yerəl doğru ötürmə. Akşin qarşılayır. Top yan xəttdən meydanı tərk edir. Azilka komandasının oyuncuları yan xəttdən başladılar indi Şahin. Qapıya zərbəsi Cəlal. Keçid vermir. Gol qeydə alınmır qapıçıya. Toxunuş olduğu halda. Hakim qolu ləğv edir. İndi Ağabəy. Aşırtma. Zərbə düşürmüşdü. Az fərqlə top qapı çərçivəsinə yollanmır. İndi qapıya zərbə Bəhrəmdən. Küncdən zərbə olacaq. Hələ ki qolsuz bərabərlik var görüşdə. Hər iki komanda fərqlənməyə çox yaxın olublar, lakin hələ ki hesabı açılmayıb. Yan xəttdən indi Bəhrəm başlamalıdır. Adil qazandı topu yenidən ötürməsi. Keçmir İlhamdan. Ağabəy. Yaxşı düşündü İlhama İlham. Qapıya zərbə. Adil. Oyun qaldığı yerdən davam edir indi Aqil. Qapı qarşısını ötürmək keçmir. Sıyrıldı rəqibindən qapıya zərbəsi. Şahin son anda topun qapıya yollanmağının qarşısını alır indi. İkincidən zərbə olacaq. Qapı qarşısını ötürmə. Yenə də Fəhmin qarşılayır bu dəfə topu. Qapıdan zərbə bildirir hakim. İndi Vüsal qarşılayır topu. Şahin. Ötürməsi İlham. Zərbə! Qapıçıda qalır. Vüsal özü irəliləyir. Qapıya zərbəsi. Ənvər. Keçirir Elmir qapısında. İndi İlham Ağabəy. Qapıya zərbəsi. Cəlal. Hər iki qapıçı. Seyvlər edib görüşdə indiyə qədərki vəziyyətdə. Gollar 3-0. Kollar 3. Dərhal başladılar indi Vüsal. Ötürməsi Akşi. Bərən alırlar topu ondan, lakin top yenə də onda qalacaqdı. Qəlbinur imkan vermir Adil, sıyrılır bir-bir rəqiblərinə ötürməsin, ver Bəhrəm, ötürmə yenidən Aqilin zərbəsi və gol! Görüşdə hesab açılır. Kobra komandası minimal hesabla hesabda ona keçirlər. Qapılar out. 1. Akşin ötürməsi Vüsal. Meydanda saxladı. Ötürməsini verir Akşin. Qapıya zərbə Ənvər. Şahid də durub qapısında. Qarşısına ötürmə Adil. Ötürməsi Vüsal. Qapıya zərbəsi. Qəlbinur topun sürətini toxunuşu azaltmışdı indi İlham. Başla zərbə və gol! İlham! Hesab bərabərləşir İlham görüşdə. Özünün də komandasının da ilk golunu vurur. Aqil, Bəhrəm. Ötürməsi Adilin zərbəsi Ənvər. Keçid vermir qapısında. İndi Adil. Qəlbinurdan keçsə bilmir. Ötürməsi İlham. Saxlayır topu meydanda. Ağacını düşündü. Sağ. İmkan vermir. Dərhal başlamaq lazımdır. Qabağa qoyulursan. 3. Qarşısını ötürmə. Vüsal qarşılı yerində Adil. İmkan vermir Qəlbinur. İndi Ramal. Ötürməsi Adil. Fəhmi. Ötürmənin qarşısını ustalıqla kəsir. İndi Adil. Üzü irəliyir. Ənceliyə Cavab. Mərkəzdə. Vüsal topladı. Buraxır topu Adilə. Aqilin zərbəsi Ənvər. Adil. Sıyrılır rəqibindən. Ötürməsi Aqilin zərbəsi və gol! Ənvər əlindən gələni etsə də top qapıdan keçir. Bəhrəm. Aqil. Ötürməsi Bəhrəm. Qapıya zərbə Ənvər. Yenə də imkan vermir. Şahid. Ötürməsi mərkəzə. Vüsal var burada. Qəlbinur. Ənvər. Biraz doğru ötürmə. Kamal qarşıladı. İlham. Bəhrəm geridən gələrək söküb alır rəqibindən topu. Bəhrəm sürətli topla ötürməsini də verir Adil. Özü irəliləyir. Ağabəy komanda yoldaşlarının köməyinə gəlib indi. Kamal topu meydanda saxlaya bilmədi. Adil. Ötürməsi Aqil. Yenidən Adil. Bəhrəm. Zərbə Aqildən və gol. Hesab 3-1 olur. Dayanma. Aqil dublə imza atır görüşdə. Komandasının isə üçüncü qolunu vurur. İndi imkan vermir Vüsal. Ağabəyin zərbəsinə. Şahin. Mərkəzə Fəhmin. Saxlayır topu özündə. Ötürməsi ünvansızdır. İndi belə səhvlərə yol vermək olmaz Aqil. Ötürmə keçmir. Şahin. Ötürmə keçmir. Türkel. Topu qorumuşdu özündə ötürməsi. Ünvansız alınır. Yan xəttdən başlayacaqlar. Asilko komandasının oyuncuları. Ötürməsini verir Ənvər. Ötürmə qapısıya qədər gəlib çatır top. Başla qarşılayan Eltac oldu. Top ondan yan xəttə yollanır. Ötürmə, Vüsalın zərbəsi. Biraz doğru ötürmə. İlham. Ötürməsi Şahin. Belə topları ayaqda saxlamaq lazımdır. Bəhram. Ötürməsi Türkiyə buraxdı Aqil. Vüsal. Zərbə indirəcəkmi? Buraxır indi Bəhrəm. Bəhləmin zərbəsi Ənvər. Yenə də imkan vermir indi Ağabəy. Topla sürətlidir. Saxlayır topu özündə. İndi Eltacın zərbəsi və gol! Ramala dəyərə top səmtini dəyişir və ikinci qoluna imza atırlar görüşdə. Hesab 3-2 olur minimal hesabla. Öndədirlər. Kobra komandası. Eltac oyuna yeni daxil olub və az öncəki qolun müəllifidir. Şahinin zərbəsi! Qapıdan az fərqlə yan keçir. Yeni dəyişikliklər var heyətlərində. Azilko komandasının dəyişikliklər öz yerini bildirir artıq. İndi İlham. Zərbəsi! Qapıcı Şahin. Zərbə! Şahin. Aqil özü irəliləyir. Ötürməsi cinahı dəyişdi Ramala. Ramal. İndi hələ ki topladı. Cinahı dəyişmək istəyi. Şahin qarşılamışdı. Bəhləmin ötürməsi və gol! Türkiyə topu qapıya yollayır. Hesab 4-2 olur. Bəhrəm fərqlənir. Daha doğrusu toxunuş yox idi Türkiyə. Onun ötürməsini, qapıya getməsinə imkan yaradır. İndi zərbə gəlmişdi Şahindən. Cəlal imkan vermir. Uzaqdan keçməyinə. Dördüncü qolun müəllifi Nədən də yadından çıxdı. Vüsal. Hə. Vüsal. İndi. Ha, o Ramaldır, Ramal, hə. Nakit qal. Ha, Bəhrəm, ya, Bəhrəm. İndi Adil. Ötürməsi. Tamam. İmkan vermir. İndi Adil. Şahin topu çıxardır. Qapı ötürmə. Ənvər. Təkrar yenə Ənvər. Akrobatik zərbə bu dəfə Eltaz qarşısını kəsir. Ötürməsini verdi İlham. Saxlaya bilmədi top ayağında. Ramal. Ötürməsini verdi Adil Adil. Yenidən Ramal düşünə bilər. Deyir indi. Türkel imkan vermir İlham zərbə indirsin. İndi Ağabəy. Saxlayır topu özündə, ötürməsini verir Şahin. Qapıya zərbə endirmək olar. Vaxtında. İndi Eltac. İtirir topu. Aqil. Adil'i düşündü. Özü irəliləyir Adil. Ötürməsi qap qarşısına Aqilin zərbəsi və gol! İsə qaldığı yerdən başlayır. Azelko komandasının hücumunu izləyirdik. İtirdilər topu. Hesab 5-2-dir. Azelko komandası 2, Kobra komandası 5. Adil ötürməsini verir Türkiyə. Yenidən Adil. Bitirir topu. Bəhrəm. Sinalı dəyişir. Fəth. Fəth ötürməsi. Keçmir. İlham. Ötürmə ünvansızdır. Qapıdan zərbə olacaq. İrəli doğru ötürmə. İndi Şahin topa. Qoşa bilmir indi. İlham. Zina dəyişir. Çatır Qəlbirun topa. Qapıya. Doğru yönəlmişdi top. Qəlbinur yenə imkan vermir. Türkiyə. Zina dəyişir. Adil. Bəhərəmi düşünə bilər, elə deyil. Bəhərəmin zərbəsi və gol! Hesab bir qədər də artır. 6-2 olur hesab. İndi ötürmə, Ağabəy zərbəsi Cəlaldan keçmir. Bir nəfər yoxdur ki, onun köməyinə çatsın. Ötürmə etməyə oyuncu tapmadı orada. Bəhrəm ötürməsi. İndi Adil buraxdı topu. Özü zərbə endirmək istəmədi. Bəhrəmi düşünmüşdü ötürmə. Qapı ötürü. Qapı qarşısında çaxlaşma yarandı. Bəhrəm. Sağ, Bəhrəm. Cinahı dəyişir Rüfət. Evdən Bəhrəmlə oynadı Bəhrəm. Ötürməsi Türkel. İstiqamətinə bir qədər qüvvətli ötürmə alındı. Bəhrəmdən. Şahin ötürməyə keçmir, belə səhvlərə yol verməməz. Bəhrəmin zərbəsi Ənvər. Qapısını sığortalamağı bacarır. Komanda yoldaşının səhvini düzəltdiyində Adil. Türkel. Yenə də ikincidən zərbə olacaq. Qarşıda ötürmə, Türkiyədən zərbə, Bəhrəmin zərbəsi və gol! Hesab bir qədər də artır. Şahin. Gəl doğru ötürmə, Vüsaldan keçmir. Şahinin başlı ötürməsi, yenə də Vüsal. Eltat girdi araya. Türkel, Aqil. Yenidən Türkel, Vüsal. Fəth. Ötürməsini verir Bəhrəmə. Qap qarşısına ötürmə. Yox. Toxunuş olmadı. Ötürməsi İlham. Qəlbinur. Eltacı düşünmüşdü. Vüsal ötürməni öncədən oxuyur indi Aqil. Qap qarşısına ötürmə. Qəlbinur imkan vermir. Təkrar zərbə. Vüsaldan qapısı Ənvər imkan vermir Türkiyə. Vüsalın zərbəsi. Şahin. İmkan vermir topun qapıya yönəlməsinə. İndi qaldığı yerdən davam eləyir zədələnməyə görə oyun pauza vermişdi bir qədər. İltac ötürməsini verir İlham. Qapıya zərbə. Qüvvətli alınsa da qapı çərçivəsində yönəlmir. İndi. Bəhrəm. Adil ötürmə keçmir İltacdan. Meydanda da Şahin itirir topu. Bəhrəm, Adil, Aqil çatır topa, sıyrılmağa çalışsa da Qəlbinur var idi o mövqeydə, Fəhmin sayəsində götürürlər topu. İndi Tac itirdi topu, lakin sona qədər mübarizə nəticəsində topu yan xəttə yollayır. Var, 2. Enver uzaqlaşdırır topu. Aqil, Bəhrəm, Türkil qapı qarşısını ötürmə Adil. Ötürməsi Türkiyelin zərbəsi və gol! Hesab 8-2 olur. Türkiyə fərqlənir görüşdə. Məharətlə qapı çərçivəsinə topu yollayır. İndi topu itirdilər Adil. Ötürməsi Aqil. Zərbəsi Ənvər. İmkan vermir. Ötürmə qapı qarşısına Adil toxuna bilmir. İndi Qəlbi Nur topladı indi. Ötürməsi ünvansız. Adil aşırtma zərbə. Qapı itirir. Qapıdan zərbə olacaq. Eltac ötürməsi İlham. İrəli doğru ötürmə. Aqil. Müfət. Ötürməsi mərkəzə Türkiyə. Buraxdı topu. Kapitan üçün Akşin. Cinah dəyişmək istəyi ünvansızdır. Türkiyədə qalır top. Bitirdilər. Eltac. Ötürməsi Şahin. Topu buraxmalıydı. Qapıya zərbəsi. İkincidən zərbə olacaq. Qapı qarşısına ötürmə. Zərbə Eltacdan. Qapısında qalır top. Uzaqlaşdırdılar. Qəlbi Nur. İtirdi topu Türkiyə. Qapıya zərbə vurmağa imkan vermədi Eltac. Yan xəttdən topu Kobra komandası başlamalıdır. Topun arxasında Türkiyə var. Buraxır Akşin başlayacaq komandası üçün. Yaxşı gördü Rüfəti. Rüfət. Qapıya zərbəsi Ənvər üçün bir o qədər çətin bir zərbə deyildi. Şahin, Ənvər, Fəhmin. İlham, Şahin. Özü irəliləyir, ötürməsi. Fəhmin. Topa toxunma bilmir. Ramal Çınağı dəyişir. Aqil. Bir yenidən Ramalla oynayır. Ramal. Rüfət. Ötürməsi keçmir. İlham. Ötürmə Şahinə təkbətəkdir. Zərbə endirmək lazımdır. Hesabdakı arasındakı fərqi azaltmaq istəyirlərsə Eltac itirdilər topu. Türkiyə çatır topa. İndi top meydandadır Fəhmin. Sıyrıldı, ötürməsini verir. İlhamın zərbəsi Cəlal. Keçid vermir qapısına. Aqil. Fəd. Ramal çatmır topa. İndi yan xəttdən Azərbaycan komandasının oyuncusu Şahin. Başlamalıdır İlham. Yenidən Şahin itirdi yenə topu. Yenə də top onlarda qalır Eltac. İmkan vermədi Aqil zərbə endirsin. Akşin geridən gələrək komanda yoldaşına dəstək göstərir Akşinin zərbəsi. İstədiyi kimi topu qapıya yönləndirə bilmədi kapitan. İndi İlham 12 dəqiqə. Akşin 12. Türkiyə qapıya zərbə və topu düz doqquzluqdan çıxardır Türkiyənin. Möhtəşəm zərbəsindən sonra Ənvər də gözəl sevlə yadda qalır. Afşin çevrildi, zərbə endirməyə imkan vermir. Qəlbin oyuru çevirdilər, ötürməsini verir İlham, topda öncədir, keçə bilmir. Rüfəti. Aqil. Geriyə qayıtmaq lazımdır. İndi Türkiyə zərbəsi və gol! Hesab 9-2 olur. Qəlbinur ötürməsi Bəhrəm. Geridən gələrək ötürməni keçməyinə imkan vermir. Fəhmi. Qayda pozulmuyor. Ona qarşı yerdə qalan oyunçudur. Akşin. İlham. Ağabəy. İlhamı düşündü. Topladı və qayda pozuntusu ona qarşı. İndi hakimin fitil səslənən zaman topun arxasında İlham var. İlham ötürməsi Şahinin zərbəsi. Təmizləmə Adil. Bəhrəmi düşündü. Bəhrəmin zərbəsi və gol. Hesab 9-2 olur. 12 olur. Səhvimi düzəldim. Qəlbinur ötürməsini verir. İlham qapı qarşısını ötürmə. Ağabəyə zərbə endirməyə imkan vermədi Türkiyə. Girdi topu. İlham. Qapıya zərbə Cəlal. Keçid vermir qapısına. Adili düşündü. Şahin çatır topa. İndi Adil. Türkiyə keçdi rəqibini. İmkan vermədilər. Top Bəhrəmdədir. Bəhrəm ötürməsi. Qapı qarşısına. Türkiyədən. Yenə də qapı qarşısına ötürmə. Başına zərbə Adildən və gol. Hesab 11-2 olur. İlham ötürdü Şahin. Qapıya zərbə. Qüvvətli zərbə endirmək lazımdır. Türkiyə artıq məğlubiyyətlə barışıb Azərbaycan komandası bu dəqiqələrdən sonra hesabda o qədər də bərabərlik gətirmək mümkün deyil desək yeridir. Çünki rəqib də Kobradır. Elxat ötürməsini verir İlham. Qapıya zərbə Cəlal. Qapısı yerindədir indi. Eltaz itirmir topu ötürmə. Biraz doğru ötürmə. Ağabəy ötürməsi İlhama. İlham saxlaya bilmədi topu. Adil. Ötürməsi Ənvər. Şahin. Biraz doğru ötürmə. Adil düşündü Adil. Sıyrıldı rəqibindən. Digərini də keçir. Zərbəsi qapı bitirir. Türkel. Yenidən Adil'i düşürdü Adil. Zərbə bölgəyi axtarır Türkel. Qapıya zərbə. Eltac. Yatsın. Keçid vermir topun qapı səmtinə yönəlməsinə. İki uzun şansı itirdilər yenə topu. Adil topu bıraxır. Adil. Saç baş saldı rəqibi. Geridən gələrək yenə rəqibi saç baş salır. Ötürməsi Bəhrəm. Buraxır topu. Vüsal. Yenidən Bəhrəm. Ötürmə istəyi baş tutmur. Habil uzaqlaşdırır topu. 6 yaşım var. Cəlal, Adil. Bəhrəm qapıya zərbə və gol! Uzaq küncü əla nişan alır. Hesab 12-2 olur. Oyunun bitməsinə də az qalıb. Zirə dəyişir Adil. İndi Akşinin zərbəsi qapısının düz üzərinə gedir. Sağ ötürməsi Aqil. Adil. Akşin. Ötürməsi. Səmtinə dəyişərək indi Türkil. Abil imkan vermir topun qapıdan keçməyinə. İndi İlham ötürməsi. Vüsaldan keçmir Ağabəy. İtirir topu. İndi İlham. Şahin. Qapıya zərbə. Vüsal. Mən buradayam deyir. Küncdən zərbə olacaq. İtirirlər topu. Bir qədər qüvvətli ötürmə etməli idi. Vüsal. Sağlaçı çətin mövqedən ötürməsi Abil. Aşırtma zərbə gəlmişdi Vüsaldan. Bəli, doğru ötürmə. Akşin. Kesit vermir. İndi Şahin, İlham. Yenidən Şahin. Yenidən İlham. Qapıya zərbə Cəlal. İmkan vermir topun qapıdan keçməyinə. Adil. Sağ. Qapıya zərbə. Başla zərbə qapı tiri. Ənvər. Ortalayır komandası yoldaşlarının səhvini. İndi Adil. Aşırtma zərbə. Şahin boş qapıdan topu çıxardır. İndi Akşin. Ötürməsi keçmir. Vüsal. Top da öncədir. Ötürməsi Akşin son anda. Şahin ayaq qoyur topa. Akşin ötürməsi Aqil. Çevrildi ötürməsi Türkiyənin zərbəsi. Bu çərçivəsində yollamır. İndi İlham topladı zərbəsi. Topundan da yox idi. Hakim son 3 dəqiqə qaldığını bildirir. Akşin, Türkiyel ötürməsinə imkan vermir Habil. Oyuna yeni daxil olan oyuncudur. Vüsalın ötürməsi, daha doğrusu zərbə endirmişdi. Ötürmə deyildi, lakin səmti komanda yoldaşı istiqamətində alındı. Sürətli idi, lakin ötürmənin qarşısını Vüsal kəsir. Qəlbinur, ötürməsi İlham. Qap qarşısına imkansızdır. Adil. Ötürməsi Adil. Zərbəsi Ənvər imkan vermir. Adil. Akşin. Yeniden Adil. Aşırtma ötürmə. Adil qarşısını kəsdi. Vüsal. Qapıya zərbəsi Ənvər. İmkan vermir. İndi Şahin uzaqlaşdırdı topu. Yan xəttdən Vüsal. Dərhal başlamalıdır. Cəlal. Aqil. Adil. Ötürməsi. Akşin çevrildi. Aşırtma zərbə. Qapıçıdan keçmir. Vüsal qapı qarşısını ötürmə. Türkel. O istiqamətdə idi. Aqil ötürməsi. Zərbə Türkeldən və gol. Avtogol da olsa Türkelin ayağına yazılır. 13-2 olur. 11 fərqli üstünlük. Kobra komandasında. Akşin. Aqil. Akşin çevrildi, ötürməsini verir Türkiyə. Yenə də top ondadır. Ötürmənin hər ikisinin qarşısını Qəlbinur alır. Akşin qəlbimi öyrətdirməni oxuyur. Meydanda deyil lakin top. Vüsal. Qapıya zərbə Qəlbinur. Bu oyun nümayiş elətdirib Ənvərlə bərabər səviyyədə. Qapı qarşısını ötürmə. Olmadı. Fəhmi ötürməsini verir. İlham boş qapıdan. Keçirə bilmir. Qapıçı qapıdaymış. Akşin. Sınavı dəyişir. Türkiyə. Yerdədir. Şahin. İlham. Ötürməsi Vüsaldan keçmir. Son dəqiqələr, son saniyələr görüşdə. Bəhram topu qapıya yönləndirə bilmədi. Fəhmin özü irəliləyir. Şahin ötürməsi İlham. Qapıya zərbə. Cəlal. Fəhmin başladı Şahin. Ötürməsi İlham. Hakim görüşü bitirir. Hər iki komandaya növbəti oyunda uğurlar. Sağ olun, salamat qalın.